Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Son dəqiqə. Azərbaycan ordusu ermənilərin 4 bölüyünü mühasirəyə aldı. Ermənistan bunu təsdiqlədi. Dünən Azərbaycan ordusunun Laçın istiqamətində düşmən təxribatının qarşısını almaq üçün əməliyyat keçirdiyi barədə xəbər vermişdik. Həmin məlumatda deyilirdi ki, ermənilər bizim mövqelərə hücum etməyə cəhd göstərsə də acınacaqlı duruma düşüblər. Axşam saatlarında yayılmış video görüntülərdən isə məlum olmuşdu ki, Ermənistan hərbiçilərinin bəziləri qorxaraq qaçıb, bir qismi isə müqavimətsiz şəkildə əskərlərimizə tabi olmuşdular. Həmçinin o da məlum olmuşdu ki, ordumuz bir neçə vacib mövqeyi nəzarətinə alıb. Bugün isə Ermənistan Təhlükəsizlik Şurası dünən baş vermiş hadisənin detallarını açıqlayıb. Həmin məlumatda deyilir ki, dünəndən etibarən sərhəddin şərq istiqamətində gərginlik aradan qalxıb. Çamaz Info xəbər verir ki, Ermənistan Təhlükəsizlik Şurası Azərbaycan ordusunun dünən hərbi texnikanın köməyi ilə irəliyə doğru hərəkət edərək bir neçə istiqamətdə vacib mövqeləri nəzarətinə götürdüyünü qeyd edib. Həmin məlumata görə bu əməliyyat nəticəsində Ermənistan ordusunun bölgədəki 4 bölüyü Azərbaycan hərbiçilərinin mühasirəsinə düşüb. Azərbaycan tərəfinin hərəkətliliyi nəticəsində 4 erməni postu və orada xidmət edən 4 bölük bütün heyəti ilə mühasirəyə düşmüşdü. Lakin Rus sülh məramlılarının vasitəçiliyi ilə Azərbaycan tərəfi ilə danışıqlar aparılıb və razılaşdırılıb ki, Azərbaycan ordusu hərbi texnika və canlı qüvvəsini əvvəlki mövqeyinə çəksin. Bundan sonra bölgədə vəziyyət sabitləşib. Sözü gedən qurum bildirib ki, hadisə barədə onlara məlumat verilən kimi dərhal bölgədəki erməni birliklərinə silahdan istifadə etməmək barədə tapşırıq verilib.